Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Qarabağdan olan erməni qeyri-hökumət təşkilatı rəhbərlərinin İrəvanda keçirdikləri toplantıda Xankəndidəki real vəziyyətlə bağlı bəzi məsələlər məlum olub. Separatçıların rəhbəri Aray Kartunyan, qeyri-hökumət təşkilatı nümayəndəsi Aşot Arutunyan Azərbaycanın tələbi ilə separatçı terrorçu ordunu ləğv etmək fikrində olduğunu deyib. Xankəndidəki separatçı rejim bu informasiyanı təkzib etdi. Hərçənd separatçı rejimin tamamilə ləğv edilməsi Bakının əsas hədəflərindən olduğu bəllidir. Ermənistan və Azərbaycan ani maraqlarından əl çəkərək Qarabağda qan tökülməsinin qarşısını ala bildilər. Konkretas xəbər verir ki, bu sözləri Rusiya prezidenti Vladimir Putin Soçidə Valdai forumunda çıxışında deyib. Onun sözlərinə görə Qarabağda uzun müddətli nizamlanmaya şərait yaratmaq lazımdır. Tərəflər dinc yanaşı yaşamanın faydalarını dəyərləndirməlidir. Ümumiyyətlə belə çıxır ki, Qarabağda vəziyyəti qoruyub saxlamaq heç də həmişə insidentlərdən qaçmaq olmur. Neçə illik qarşıdurmadan sonra ideal mənzərəni təsəvvür etmək çətindir. Lyon Center MMC-nin direktoru Çindən satış üçün Azərbaycana mallar idxal edən iş adamı Ramil Aslanov, Dövlət Gömrük Komitəsinin vəzifəli şəxslərinin və Bakı Baş Gömrük İdarəsinin rəisi Kənan Məmmədovun qanunsuz əməlləri barədə Demokrat Azın redaksiyasına açıq məktub ünvanlayıb. Bakı Gömrük İdarəsinin rəhbərliyi tərəfindən iş adamı Aslanova bürokratik və süni əngəllər yaradılır. Konkretas xəbər verir ki, iş adamı Aslanov bununla bağlı Prezident İlham Əliyevə, birinci vitse-prezident Mehriban Əliyevaya və müxtəlif dövlət qurumlarının rəhbərlərinə açıq şikayət məktubu ünvanlayıb. Cənab Prezident, sizə ünvanladığım haqlı məktubdan sonra mənə qarşı müxtəlif yönlü təzyiq formalarından istifadə edilməyə başlanıb. İş adamı Aslanovun məktubunda bildirilir ki, 16 oktyabr 2021-ci il tarixində Prezident İlham Əliyevin elektron poçt ünvanına ərizə ilə müraciət edib. Hörmətli cənab Prezident, həmin ərizəmdə rəhbəri olduğum Lyon Center MMC-yə qarşı Bakı Baş Gömrük İdarəsi tərəfindən yaradılan süni maneəçiliklər, qanunsuzluqlar və ədalətsizlik barədə məlumat vermişdim. 5 gün keçməsinə baxmayaraq şirkətimlə bağlı problemlərin həll edilməsi istiqamətində heç bir əməli tədbir görülməyib. Məlumat üçün bildirirəm ki, oktyabr ayının 19-u 2021-ci il tarixində Bakı Baş Gömrük İdarəsi rəhbərliyi tərəfindən mənimlə əlaqə saxlanılmış və məni idarəyə dəvət etmişdilər. Bakı Baş Gömrük İdarəsində qəbuldə olduğum zaman mənə aid olan mallarımın gömrük rəsmiləşdirilməsində imtina edilməsi əsaslandırılmamış və süni bəhanələr gətirilərək məsələ öz qanuni həllini tapmamışdı. Baxmayaraq ki, həmin söhbət zamanı mən Çin Xalq Respublikasından şirkətim üçün idxal edilən malların gömrük rəsmiləşdirilməsi barədə ölkə qanunvericiliyinə uyğun olaraq hesablama qaydalarını gömrük əməkdaşlarına təqdim etmişdim. Kənan Məmmədovun qanunsuz əməllərindən Respublika Gömrük Komitəsinin xəbəri varmı? Əgər xəbər varsa, o zaman niyə susur? İş adamı Aslanov bildirir ki, ona qarşı ciddi təzyiqlərə başlanılıb. Oktyabrın 16-ci 2021-ci il tarixdə sizə ünvanladığı məktubdan sonra Respublika Gömrük Komitəsi Bakı Baş Gömrük İdarəsi tərəfindən mənə qarşı müxtəlif yönlü təzyiq formalarından istifadə edilməyə başlamışdı. Belə ki, şirkətim üçün Çin Xalq Respublikasından idxal edilən 20 oktyabr 2021-ci il tarixli gömrük bəyannaməsi üzrə keçən mallarla bağlı təxminən bir ay sonra sənədlərə uyğun olmadığı barədə sistem üzrə bildiriş göndərilib. Absurd bir vəziyyət yaranıb. Belə çıxır ki, bir ay əvvəl gömrük orqanlarında rəsmiləşdirilmiş mallarımla bağlı hansısa bir yüksək rütbəli gömrük məmurunun göstərişi ilə rəsmiləşdirilmə işləri ləğv edilib. Buradan belə çıxır ki, hansısa bir məmurun tapşırığı ilə bugünədək mənim şirkətimə idxal edilmiş və gömrük orqanları tərəfindən rəsmiləşdirilmiş sənədlər şübhə altına alınaraq təftiş edilə bilər. Necə olur ki, gömrük əməkdaşları rəsmiləşdirilmə zamanı belə kobud səhvlərə yol verirlər. Əgər mənim şirkətimə daxil edilmiş mallara dair müvafiq gömrük rəsmiləşdirilməsinə sənədləri mövcuddursa və mən bugünədək öz fəaliyyətimi həmin sənədlərə əsasən qurmuşamsa, sonradan bununla bağlı mənə yaradılan süni maneələr əsassızdır. Gömrük komitəsinin təqdimatı ilə Bakı Baş Gömrük İdarəsinə təyin edilən yüksək rütbəli vəzifəli şəxsin çox asanlıqla mənim imzamın saxtalaşdırılması, onun dövlət büdcəsi ilə bağlı vəsaitlərlə əlaqədar edəcəyi qeyri-qanuni əməllərin masabı düşünmək adamı heyrətə gətirir. İş adamı Aslanov daha sonra qeyd edir. Dediklərim mənə qarşı oynanılan ilk oyun deyil. Vaxtilə sizə ünvanladığım 5 aprel 2021-ci il tarixli 9-21 sayılı məktubunda qeyd etdiyim kimi, Lyon Center MMC-yə daxil edilən malların rəsmiləşdirilməsi zamanı Bakı Baş Gömrük İdarəsinin rəisi Kənan Məmmədov tərəfindən mənim imzam saxtalaşdırılıb. Bu barədə tərəfimdən iqad bildirildikdə mənə bunun yanlışlıqla baş verdiyini bildirmiş və mən məsələyə o qədər də əhəmiyyət verməmişdim. Görünür, yanılmışam, belə ki, bugün mənim imzamı saxtalaşdıran Respublika Gömrük Komitəsinin təqdimatı ilə Bakı Baş Gömrük İdarəsinə təyin edilən yüksək rütbəli vəzifəli şəxsin çox asan
asanlıqla mənim imzamın saxtalaşdırılması onun dövlət büdcəsi ilə bağlı vəsaitlərlə əlaqədar edəcəyi qeyri-qanuni əməllərin masrafını düşünmək adamı heyrətə gətirir. Görəsən Kənan Məmmədovun qanunsuz əməllərindən Respublika Gömrük Komitəsinin rəhbəri xəbəri varmı? Əgər xəbəri vardasa, o zaman niyə susur? Eyni zamanda qeyd etmək istəyirəm ki, bugün Respublika Gömrük Komitəsində çalışan məmurlar öz vəzifə funksiyalarına biganə yanaşır və sadə gömrük əməliyyatları ilə bağlı məsələlərdən baş aça bilmirlər. Elementar olaraq qara metalda minalanmış qazanların statistik dəyərinin 2.3 olduğunu mənə bildirərək qanunvericiliyi ilə hesablama qaydasını təqdim edə bilməmişdilər. Hələ bir istehsa ilə elektron hesablayıcı da 2.3 yazaraq mənə göstərmişdi. Respublika Gömrük Komitəsinin əməkdaşları Anar Aslanov və Pərvin adlı şəxslərin gömrük orqanlarında hansı biliklərə sahib olması məni çox maraqlandırır. Belə ki, tərəfimdən onlara gömrük qanunvericiliyin tələbləri izah edildikdə onların bu sahədə tamamilə məlumatsız olduqlarını müəyyən etdim. Bir məqamı sizin nəzərinizə çatdırım ki, bugün Respublika Gömrük Komitəsində təxminən 5-10 il əvvəl tətbiq edilməyə başlanılan qeyri-rəsmi formada istifadə olunan kargo sahiblərinin və kargo sürücülərinin təxəyyülünün məhsulu olan malların müəyyən hesablanması forması və qaydalar əsasında aparılır. Türkiyənin Star qəzetinin yazarı Sevil Nuriyeva Prezident Rəcəb Tayyip Erdoğana sual verir ki, İran Azərbaycanla sərhəd ərazilərində hərbi təlimlər keçirir. Bu ölkənin İsrail ilə əlaqələrindən danışır. Türkiyənin Cənubi Qafqazda aktiv və davamlı aktyora çevrilməsindən sonra İranın bu fəaliyyətinin bir mənası varmı? Erdoğan da deyir ki, İsrailin Azərbaycanla əlaqələrini İranın qarşı çıxması və bu münasibətləri hədəf seçməsi doğru deyil. Çünki bugün İrandakı azərbaycanlıların sayı məlumdur. Türk prezidenti görə bu yanlışdır, düşündürücüdür və zənn edir ki, yeni prezident İbrahim Rəisi bu səhvi davam etdirməz. Rəcəb Tayyip Erdoğanın fikirlərindən iki vacib nəticəni çıxarmaq olar. İlk dəfə olaraq Türkiyə prezidenti İranda yaşayan milyonlarla azərbaycanlı mövzusunda fikir bildirir və altını cızır ki, İran-Azərbaycanlı münasibətlərində ərazisindəki xeyli sayda azərbaycanlının varlığını nəzər almalıdır. Əslində, indiyə kimi İrandakı etnik azərbaycanlıların sayı və bu məsələnin həssas olduğu haqqında ancaq Türkiyədəki müxalif partiyalar, beyin mərkəzləri və qeyri-hökumət təşkilatları danışırdı. Erdoğanın zəfər günü Bakıda səsləndirdiyi şeir də birbaşa hədəfdə idi. Türkiyə və İsrailin münasibətlərinin xeyli müddətli normal olmamasına baxmayaraq, AKP iqtidarı rəsmi Bakı və Təl Əviv arasındakı isti münasibətlərə dözümlü yanaşır. Həmçinin son illərdə Türkiyə həm İsrail, həm Misir, həm də Bə və Səudi Ərəbistan ilə münasibətlərini qaydaya salır. Qeyd edim ki, Misirdə müsəlman qardaşlar iqtidarının general Əbdül Fəttah Sisi tərəfindən devrilməsindən sonra Türkiyə və Misir münasibətləri korlanmışdı. Sədiyyə jurnalist Cəmal Qaşıqçının bu ölkənin İstanbuldakı konsulluğunda qətli yetirilməsindən sonra rəsmi Ər-Riyadla münasibətlər də soyulmuşdu. Bəy ilə Liviyada toqquşmuşdular. O vaxt rəsmi Əbu Dabi qiyamçı Marşal Xəftəri BMT tərəfindən tanınan hökumətə qarşı müdafiə edirdi. İndi isə Türkiyə iqtidarı adı çəkilən ölkələr və Naftali Bennetin İsraildə qurduğu yeni koalisiya iqtidarı ilə danışıqlar aparır. Hazırda İsrail və Körfəzdəki Ərəb monarxiyaları İrana qarşıdır və onun nüvə silahına nail olmasını istəmir. Özünü hələ də Qondarma Dağlı Qarabağ prezidenti adlandıran Aray Karatunyan Rusiya sülhməramlı qüvvələrinin nəzarətində olan Azərbaycan ərazisində qalan qanunsuz silahlı birləşmələri buraxmağa hazırlaşır. Yeni Sabah xəbər verir ki, bu haqda Ermənistan parlamentində Qarabağdan olan erməni köçkünlərin problemlərinin müzakirəsi zamanı açıqlanıb. Müzakirələr parlamentin insan haqları və ictimai məsələləri üzrə daimi komissiyası tərəfindən təşkil edilib. Arayıkın Dağlı Qarabağ ordusunun buraxmağa hazırlaşdığını isə özünü Şuşadan qaçqın düşmüş erməni əhalisi adlı qeyri-hökumət təşkilatının şurasının üzvü kimi təqdim edən Aşot Arutunyan çatdırıb. Mən ondan soruşdum ki, kim sənə bu haqqı verib? Cavab verdi ki, azərbaycanlılar tələb edir. Aşot Arutunyan deyib, xatırladaq ki, darmadağın edilmiş erməni ordusunun təxminən 10-15 minlik qalıqları 44 günü müharibənin başa çatmasından sonra Rusiya sülhməramlarının məsuliyyət zonasında qalıb. Bu qanunsuz silahlı birləşmələr bu neçə dəfə təxribatlar törədiblər. Azərbaycan tərəfi həmin dəstələrin tərk silah edilməsini tələb edir. Türkiyənin Tunceli şəhərində keçirilən Ərən 7 əməliyyatı zamanı bir türk hərbçisi şəhid olub. Axaraz xəbər verir ki, bu barədə Türkiyə Daxili İşlər Nazirliyi məlumat yayıb.